Neftin qiymətinin düşməsindən sevinən Əli Kərimli. Sənə şərəfin niyə belə ucuzlaşır bəs? Neftin qiymətinin ucuzlaşmasına sevinən Əli Kərimli. Sənin şərəfin niyə ucuzlaşır bəs? Neftin qiymətinin düşməsinə sevinən Əli Kərimli, sənin şərəfin niyə ucuzlaşır bəs? Dünya bazarında neftin qiymətinin ucuzlaşmasına sevinən Kərimli Əli, bəs sənin şərəfin niyə ucuzlaşır? Neftin qiyməti ucuzlaşır, bunu bildik. Bəs sənin şərəfin niyə belə gündən günə ucuzlaşır, Əli Kərimli? Neftin qiymətinin ucuzlaşmasına sevinən Əli Kərimli, bəs sənin şərəfin niyə ucuzlaşır? Neftin qiymətinin ucuzlaşmasına sevinən Əli Kərimli, sənin şərəfin niyə ucuzlaşır bəs? Neftin qiymətinin düşməsinə sevinən Əli Kərimli, sənin şərəfin niyə ucuzlaşır bəs? Neftin qiymətinin düşməsinə sevinən Əli Kərimli, bəs sənin şərəfin niyə ucuzlaşır? Neftin qiymətinin aşağı düşməsinə sevinən Əli Kərimli, sənin şərəfin niyə belə ucuzlaşır? Neftin düşməsinə sevinən Əli Kərimli, sənin şərəfin niyə ucuzlaşır bəs? Neftin qiymətinin düşməsinə sevinən Əli Kərimli, sənin şərəfin niyə ucuzlaşır bəs? Neftin qiymətinin düşməsinə sevinən Əli Kərimli, bəs sənin şərəfin niyə ucuzlaşır?